Mənim torpaq qədər yaşım var, yaşım. Bu torpaq mənimdir, mən də torpağım. Zəngəzur mənimdir, Qarabağ mənim. Təbrizim mənimdir, Qaradağ mənim. Vətən sevgi dolu bir həyəcandır. Vətən etiqaddır. Vətən imandır. Vətən Turan eli, Azərbaycandır. Bu torpaq mənimdir, mən də torpağım. Didik, didik, didilmiş, bölük, bölük, bölünmüş yurdumun bütöv səsiyəm. Araz üstə birləşən əllərin qovuşağında bütövlük körpüsüyəm. Təbrizdən çıxan oxam, gərək şovinizmi yaxam, faşizmi yandıram, yaxam. Ay ulduzlu bayrağam, bütöv Azərbaycanda yüksəlib yellənəsiyəm. Salam, hər vaxtınız xeyirli uğurlu olsun. Əziz bizi izləyənlər, əziz bizi gözləyənlər, Xəzərin sahilindəyik və Xəzərin sahili yenə də rövləklənir. Bugün bizim Xəzərin sahilində çox maraqlı bir insan, taleyini qələmə, sözə, kağıza bağlayan, ruhunu vətənə bağlayan, ruhunu sözün əsl mənasında təbiət enerjisinə bağlayan bir insan qonaqdır. Qonağımız Sayman Aruzdur. Şair və yazıcı, Azərbaycan Yazıcılar Birliyinin Güney Azərbaycan Şöbəsinin rəhbəri, Dünya Azərbaycanları Yazıcılar Qurumunun təsisçi və rəhbəri, Azərbaycan Yazıcılar Birliyinin Cənubi Azərbaycan Komissiyasının sədri və Azərbaycan Yazıcılar Birliyinin sədrinin müşaviri, Türkmen Yazıcılar Birliyinin Azərbaycan üzrə təmsilçisi, Avrasiya Kültür Sənət Elm və Ədəbiyyat Federasiyasının Azərbaycan üzrə başqanı. Hoş gəlmisiniz. Çox sağ olun, təşəkkür edirəm. Və ən başlıcası sadə, gözəl, qələm əhli və insan. Var olas. Ən gözəl titul belə. Ən gözəl titul məncə də odur. Əlbəttə. Və Sayman bəy, Xəzərin sahilindəyik. Xəzərin nəfəsini çəkdiniz ciyərlərinizə. Bu gün necəsiniz? Çox yaxşı. Çünki Xəzər bizi həm də tərbiyə edir. Öz böyüklüyü ilə, öz bərəkəti ilə, öz mehribanlığı ilə, üzərində mehman etdiyi qağayları ilə. İnanırsınız, onların səsi ilə bəzən mən ən böyük dərdlərimi, kədərlərimi unuda bilirəm. Xəzərin üzərində gəzən o ağ qağaylarla. Xəzər mənim üçün çox müqəddəsdir. Bəziləri üçün bir otusu görünsə də, bizim üçün vətən torpağının bir böyük parçasıdır. Rəhmətli Rəsulunuza deyirdi Araz çayı barəsindəki, Arazın altında torpaq bütövdür. Yəni, baxmayaraq ki, arazın üstündən su gedir, zahirən ayırır o tay bu tay Azərbaycanı. Amma əslində torpaq ayrılmayıb, torpaq bütövdür. Xəzər də bizim üçün ana torpaqdır, ana vətəndir. Sayman bəy, Xəzərin xüsusi mistik qüvvəsi var, bu bir mənalıdır. Və nə qəribədir ki, məhz bu məkanda dəfələrlə bizim qonaq olan müsahiblərimiz həmişə onun ətrini duyanda ən başladıqları nöqtəyə gəlirlər, evet. Ən birinci nöqtəyə gəlirlər və Sayman Aruz Sulduzda dünyaya göz açıb. Bəli. Və Sayman Aruz təbirincə Sulduzu bugün tanımaq istəyərdik və Sayman Aruz təbirincə Sulduzu gəzmək istəyərdik. Yəni istəyərdik ki, ruhumuz ən azı oranı ziyarət etsin, bax belə bir məqamda. Çünki biz o taylı, bu taylı Azərbaycanımız üçün bizim dilimiz quruyur, dodaqlarımız çatlayır. Sizə Sulduzu təsvir etsəm, doğrudan da dəhşətə gələrsiniz. Sulduzun bir tərəf vurumu gölü, hansı ki bugün planlı şəkildə qurudulur. Və Azərbaycanın, mən deyərdim, üzüyünün qaşını məhv etməyə çalışılır. Çünki Urmu gölünün məhvi ilə bərabər 14 milyon Azərbaycanlının həyatı təhlükəyə düşür. Sulduzun da bir tərəfi Urmu gölü, bir tərəfi Urmiya şəhəri, Azərbaycan ən qədim şəhərlərindən və yeri gəlmişkən Cənubi Azərbaycanın bütöv götürsək, Qərbi Azərbaycan əyalətində yerləşir. Urmiya da oranın mərkəzidir. Bir tərəfi Şumer mədəniyyəti özündə daşıyan Həsənli təpəsi. Ki oradan 7000 il tarixi olan təsəvvürün ki, qızıl şərab camı tapılıb.
En qədim bəlkə də dünyada Qızıl Qapdır ki tapılıb, Sulduzdan tapılıb Şumer mədəniyyətindən. Hətta onu Şumerdən öncəyə dair edirlər, təsəvvür edirsiniz. Bir tərəfi Sultan Yaqub dağı, mühtəşəm Sultan Yaqubun məzarı olan dağ və o dağın da gözəlliklərini təsvir etməklə doğrudan da bitmir. Dağın ortasında bir mühtəşəm dərə var ki, həmişə su var. Öz də o suyu biz nə qaynatmırdıq, nə də heç bir şey ehtiyac yox idi. Elə uşaq da elə ağzımızı dayırdıq sudan, içirdik. O qədər təmiz sulardı. Sulduzun bir tərəfi Yeddi Göz dağı. Yeddi çeşmə eyni yerdən çıxır, göz hərəsinə deyilir. Və daim minillərdir oradan çeşmə gəlir, həm də şəfa verici sudur. Sulduz, bax bu mühtəşəm, mən deyərdim, tarixi abidələrin, tarixi təbii abidələrin mərkəzində olan mühtəşəm bir alınmaz qaladır. Sulduz bu son yüzyıldə dəfələrlə təcavüzə və işğala məruz qalır. Ümumiyyətlə, Sayman bəy, Cənubi Azərbaycan və Cənubi Azərbaycan soydaşlarımızın, Cənubi Azərbaycan həmyerlilərimizin, Cənubi Azərbaycanlıların yəni yaşadıqları, çəkdikləri, hiss etdikləri zaman zaman, hər zaman burada bizim də qəlbimizi üşüdür. Bəli. Zaman zaman, hər zaman biz o tayalı, bu tayalı deyəndə, yəni bir-birimizin gözümüzdəki o işartını, o qaynarlığı, o titrəyişi hər zaman xüsusilə hiss etmişik, dərk etmişik. Və o zaman, bu zamandır ki, artıq biz bərabərlik uğrunda, birlik uğrunda öz haqq səsimizi qaldıra bilərik. Əvvəl onu deyim ki, siz bütövlükdən danışdınız və mən təşəkkür edirəm sizə bu sözü dediyinizə görə. Biz siyasi olaraq 1813-cü ildə, 1828-ci ildə Türkmənçay-Gürüstan müqavirələri ilə ayrıldıq zahirən. Böyük parçamız o tərəfdə qaldı, bir parçamız bu tərəfdə qaldı. Amma o müqavilələr bizim mənəviyyatımızı parçalaya bilmədi axı. Bizim mədəniyyətimizi bölə bilmədi axı. Biz xalq olaraq bölünmədik. Bugün də birik, dünən də bir olmuş. Sabah da bir olacaq. Mənfur qüvvələr var. Onlar çalışdılar, son 200 ildə bizi parçalasınlar. Ancaq biz məhv olmadıq. Biz yenə dövlət qurduq, yenə bax Qarabağda necə işğaldan azadlədiyi torpaqlarımızı. Bax, eləcə də mən inanıram ki, vaxt gələcək. Min hilə ilə Azərbaycan torpaqlarını vaxtı ilə parçalanıb, bəli. Amma vaxt gələcək ki, Ulu Öndər Heydər Əliyevin siyasi kurs əsasında hərəkət edən bugünkü ali rəhbərliyimiz dediyi kimi, çünki cənab prezident həmişə dünya Azərbaycanlıların həmrəylik qurultayında bunu təkidlə deyir. Azərbaycan bayrağı bütün tarixi torpaqlarımızda bir gün dalğalanacaq. O bizim tarixdən doğan haqqımızdır. O bizim xalqımızın haqqıdır. Biz bəsdir Şəhriyar demiş, yağ, yad ölkələrin çırağına yağ olmaq bəsdir. Azərbaycan bayrağı var, Azərbaycan mədəniyyəti var. Biz niyə başqa bayraqlar altında təmsil olunmalıyıq? Niyə milli kimliyimizi bir kənara qoymalıyıq? Başqa bizə kənardan sırınan milli kimliklər dırnaq arası. Çünki orada millilik yoxdur. Biz hara baxırıq Azərbaycan tarix torpağıdır. Şimala da baxırıq Azərbaycan tarix torpağıdır. Cənuba da, şərqədə, qərbədə. Öz tarixi torpaqlarımızla sərhəddik. Bizim haqqımızdır ki, xalq olaraq da bir yerə toplaşaq, mədəniyyət olaraq da bir mədəniyyəti təmsil eləyək və bir məqsəd doğru da hərəkət eləyək. Sona qədər də bu müqəddəs missiya ətrafında zəhmət çəkəcəyik. Kim istəyir də, sağ olsun, istəmir də, sağ olsun. Amma biz nə xalq olaraq, nə millət olaraq bu müqəddəs yoldan geriyə oturmayacaq, dönməyəcək biz yolumuzdan. Siz bizim çox böyük şairimiz Məhəmməd Hüseyn Şəhriyarın adını Bəli. Çəkdiniz. Və mən istərdim ki, bax, bu məqamda Məhəmməd Hüseyn Şəhriyardan bir parça şeir onun öz səsində dinləyək. Necə gözəl olar. Əziz tamaşaçılarımız, biz zaman zaman veriş çərçivəsində bizim dahi sənətkarlarımızı xatırlayacağıq. Odur ki, bizdən heç ərə ayrılmayın. Bu dünya fanidir, fani. Bu dünyada qalan hani. Davud-Davud-i Süleymani. Təxt üstünə. Salam dünya. Sənin bəhrən yiyən kimdir? Kiminki sən, sənə doğru deyən kimdir? Yalan dünya, yalan dünya.
Məhəmməd Hüseyn Şəhriyarın da ruhu sözün əsl mənasında dağlardan boylanan ruhu bugün bizi mən hesab edirəm ki müşayiət edir. Bu məqamda sizin elə misralarınızı dinləyək. Böyük məmnuniyyətlə. Bu şeirlərin çoxunu mən Cənubi Azərbaycanda yazmışam. Bax bu kitabda olan Bahar Gəlmədi kitabında olan şeirlərimi. Orada bir şeir diqqətimi çəkdi. Azadlıq boyunbağısı. Bir məhkum edama aparırlar. Çünki bilirsiniz bugün orada da bir çox edamlar olunur. Və cəlladla danışığı, diyaloğunu mən yazmışam burada. Onu istəyərdim oxuyum. Buyurun. Bir payız sabahı azan çağında qoşa gedirdilər iki vətəndaş. Biri ölən idi, biri öldürən. Biri qaşqabaqlı, biri qələmqaş. Qoşa aparırdı çiyin bə çiyin. Kələfçə onları sevgidən bitər. Öləndən soruşdu birdən öldürən. Azadlıq nədir ki ölməyə dəyər? Dedi bu suala cavab versəm də onu zaman sənin fikrindən silər. Azadlıq anlamın yalnız mənim tək cəlladın əlindən yapışan bilər. Ölən vətəndaşın soyuq əlləri cəlladın əlindən isti alırdı. Bu cavab cəlladı olmayan kimi fikirə, qüssəyə, qəmə salırdı. Dedi, bəs azadlıq haçan gələcək? Dedi, sən bəlkə də min birincisən. Qoşa aparıram çiyin bə çiyin, azadlıq adı ilə öldürürəm mən. Cəlladın gözündən gizlin bir yağış. Astaca süzüldü, səssiz, səmirsiz. Allahın ağacı vaxtsız, zamansız, Allahın ağacı səssiz, səmirsiz. Dedi, darıxma, yazıq vətəndaş. Gün gələr, azadlıq qayıdıb gələr, azadlıq da bütün Allahlar kimi yalnız qan istəyər, yalnız qan içər. Durnalar dünyanın qaranquşları, mən də azadlığın qaranquşuyam. Hər kəsin dünyada bir Allahı var, mən də bu Allahın vurulmuşuyam. Ancaq səndən mənim bir istəyim var. İraq sevgilimin gözündən İraq, çıxart barmağımdan nişan üzüyün, azadlıq gələndə barmağına tax. Cəllad üzüyünü alıb adətən, taxtı boynundakı boyunbağına. Üzüklər səslənib yeni üzüyə, xoş gəldin dedilər üzük bağına. Açıldı kələfcə. Güllələr səsi ayırdı onları sevgidən bitər. Azadlıq anlamın yalnız üzüyü, üzüklər bağında olanlar bilər. Bu üzüyünü çıxardır, cəllada verir ki, azadlıq yerində barmağına tax, amma azadlıq heç vaxt gəlməmişdi. Və cəllada o qədər o cür azadlıq fədailər üzük bağışlamışdılar ki, cəllad bir boyunbağı düzətmişdi üzüklərini. Mən bu faciələri Cənubi Azərbaycanda yaşamışam. Son 100 ildə bizim minlərlə, milyonlarla azadlıq fədaimiz olub ki, hamısı şəhid olub gediblər, amma qanları yerdə qalıb. Və bütün o inqilabçılar, bax, sizlə danışıram, bədənim tükləri biz-biz olur, bir qəribə bir hal gəlir mənə. Bütün inqilabçılarımız, bütün qaldırdığımız etiraz bayraqları, inqilab bayraqları hamısı hilələrlə, məkirli oyunlarla dağıdıldı, gənclərimiz şəhid olundu, torpaqlarımız işğal altına girdi və doğrudan da xalqımız çox acı günlər görüb bugünə qədər. Məsələ burasındadır ki, bu acını görən xalq bugün artıq sondur deyərək öz haqq səsini qaldırmağa hazırdır. Və biz nə mutlu bizə ki, biz artıq o tarixi yaşayırıq və yaxın gələcəkdə də bütöv bir Azərbaycan imzası ilə biz danışacaq. İnşallah. Bizə işarə edirlər, Sayman bəy. Çayımızdan içdiniz. Çox gözəl və dadlı. Fərqini hiss etdinizmi? Bir balaca soyumuşdu deyəsən. Bilirsiniz, yaxşı çayın soyuq istisi olmur. Çox dadlı çay idi və təşəkkür edirəm ki, məhz çayla qonaqları qarşılayırsınız. Bizim mədəniyyətimizin böyük bir hissəsidir çay.
O taylı bu taylı Azərbaycanımızda hər zaman Cənubi Azərbaycanda da ən gözəl, yaxşı dəmlənmiş pür rəngi çaya həmişə xüsusi hörmət var. Və bu Hacı Seylon çaylarıdır. Hacı Seylon çaylarının baş sponsorluğu ilə Xəzərin sahilində verilişi davam etməkdədir. Burada çox gözəl bir abu hava var. Biz Cənubi Azərbaycan nəfəsini bax burada hiss edirik Xəzərin ağuşunda. Kanalı dəyişmirsiniz. Çox qısa bir aradan sonra buradayıq. Çay içmək bütün evlərin ən sevimli ənənəsidir. Çay keyfiyyətinə görə müxtəlif olur. Çayın tərkibində 300-dən çox kimyəvi birləşmələr var. Əsl çay soyuqlama, podaqra, piylənmə, qızılca, duzlaşma kimi narahatlıqları aradan qaldırır. Göz və yara xəstəlikləri zamanı tünd çayla xəstə nahiyəni silmək xəstəliyin sağalmasını sürətləndirir. Bəs əsl keyfiyyətli çayı hardan almaq olar? Əlbəttə ki, əsl keyfiyyətli çay bizim marketlərimizdə Hacı Seylon çaylarıdır. Niyə keyfiyyətlidir? Çünki Şri Lanka torpaqlarında yetişdirilən çay kollarının pöhrələrindən hazırlanır. Və Şri Lanka hökuməti keyfiyyətinə əmin olmadığı heç bir məhsula keyfiyyət nişanəsi vurmağa icazə vermir. Hacı Seylon çaylarında isə bu keyfiyyət nişanı var. Hacı Seylon çayları 100% təbii Azərbaycan brendi. Cənnət ətirli hacı, odur çayların tacı. Yaqub Sarovçunun dinlədik, Sayman bəy. O hər zaman bax bu gün üçün danışırdı və deyirdi ki, o gün gələcək. Və biz onun ruhunun sanki müşahiyyəti ilə sizlə söhbət edirik. Elədir. Mən çox yaxşı tanıyırdım Yaqub müəllim, Allah rəhmət eləsin. Və doğrudan da mən deyərəm ki, bu gün Yaqub Sarovçunun ifasında ayrılıq mənası yadlarda qalıbdır. Bir-bir bizim doğrudan da incilərimiz sanki bizimlə vidalaşır, gedir. Hərdən inanırsınız ki, Fəxri xan,
Bir etrafa bakıram, görürüm ki o insanlar olmayanda dünya necə də boz görünür, necə rəngsiz görünür. Mənim kimi siz adamı, de iyi hissedirsiniz. Böyüklerimizden kimsə dünyasını dəyişəndə mən üşüyürəm. Sanki nəsə üstündən götürüldü. Bax belə bir elə bilirdim o hissi təkcə mən yaşayıram. Yo, mən də yaşayıram. Həqiqətən ruhun üşüməyi bədənin üşüməyindən daha çətinmiş. Elədir. Bilirsiniz, insanın başına gəlməlidir ki o digərlərini də anlasın. Mövlananın nə gözəl sözü var. Deyir, get birinci sən tozu sil güzgüdən. Yəni daxilindəki güzgünün əvvəl tozu sil, sonra gəl dərk et bu nuru güzgülən. Yəni sən birinci öz daxilindəki mərifət güzgüsünün üzərindən dərk, duyum, dərk, fəhm, idrak güzgüsünün üzərindən o tozu sil ki, həqiqəti birinci ala biləsən. Alandan sonra özün güzgüyə çevriləsən. Həqiqət güzgüsünə. Biz milli kimliyin təbliğatında, milli özünə dərkin təqdimatı və təbliğatında, Azərbaycançılığın təbliğatında bu qədər problemimiz olmamalıydı əslində. Bu tarixdir və tarix boyu hər zaman xeyir və şərin mücadiləsi öz əksini tapıb, olub, var və nə təəssüf ki, olacaq. Dünya varkən xeyir-şər mübarizəsi var və həmişə də xeyir sonda qalib gəlir. Biz sizi şəxsiyyət olaraq xarakterizə etdik. İstədik ki, təkcə bizim suallarımız deyil də, təkcə Sayman Aruzu biz belə sual ateşinə tuş gətirməyək və sizə sual verən digər insanlar var. Nə gözəl. Həyəcanlanırsınızmı? Doğrudan da həqiqətən bilmirəm hansı suallardır deyə biraz həyəcanlandım. Mən bizim dəyərli Leyla xanımla notbuku rica edirəm. Leyla xanım zəhmət olmasa. Hörmətli Sayman bəy Aruz, siz bir Güney Azərbaycanlı ziyalısı kimi, şairi kimi, belə deyim ki, şeirlərinizin hətta bugün Güney Azərbaycanda, stadionlarda şuara çevrilib gənclər tərəfindən səslənməsinə şahidik. Eyni halda bir soru, mən deyərdim ki, bu bütün gənclərimizin suallarıdır. Mən sizə gənclərimizin suallarını çatdırıram. Odur ki, bilirsiniz, hörmətli Azərbaycan Prezidentinin son bəyanatı tarixi ruh düşkünlüyü bizim xalqda tarixi ruh yüksəklişinə səbəb olubdur. Və bugün bizim xalqımız bu tarixi mesajdan sonra birləşmənin, bütövləşməni gün sayara çeviriblər və gün sayırlar ki, biz birləşəcəyik. Bu barədə xalqımızda olan bu həyəcanı məntiqli və ağıllı qabağa parmağa, planlar töhməğə və gələcəklə bağlı sizin gənclərimizə tapşırığınız, tövsiyəniz nə ola bilər? Və ikinci sual da belə bir sual, yəni gündəmdə vardır, bunu mən sual kimi demirəm, gündəm konusudur. Güney Azərbaycanda ziyalılar, şairlər, universitet hocaları, tələbələr bir mənalı olaraq bütün Azərbaycan birləşməsinin Heydər Əliyev siyasi məktəbində görürlər. Və belə desəm daha doğru olar ki, Heydər Əliyev siyasi məktəbi bugün gənclərin qələmlərindədir, tələbələrin qələmlərindədir, ağızlarındadır və gündəm bəhsidədir. Heydər Əliyev siyasi məktəbi daha da Güney Azərbaycanda və İran türkləri arasında yerin tapsın deyə hansı qaynaqları gənclərimizə, tələbələrimizə tövsiyə edirsiniz? Kifayət qədər ciddi sualdır. Ulu Öndər Heydər Əliyevin siyasi kursu, siyasi xətti hələ 69-cu ildən, yəni 70-ci illərdən başlayan mən siyasi kursdan danışıram. Hansı şəhəri çox sevirsən, cavab verirdi Təbriz. Hansı şairi çox sevirsən, cavab verirdi Şəhriyar. Bunlar tarixi mesajlar idi, götürülürdü. Genetik yaddaşımıza çevrilirdi. Və vaxtı ilə müəyyən qüvvələr, mənfur qüvvələr çalışırdılar ki, Ulu Öndərin bu siyasi təfəkkürünü arxa plana çevirsinlər. Başqa oyunlarla itirsinlər, amma
Siz bayaq da söylədiyiniz kimi, haqq həmişə qalib gəlir. Müstəqillik dönəmində, cənab prezidentin rəhbərliyi dönəmində yetişən gənclər Qarabağı işğaldan azad elədi. Ağa, paralel olaraq o tərəfdə də müstəqil Azərbaycandan formalaşandan sonraki gənclər də orada da yetişirlər. Müstəqil Azərbaycanın təbliğ elədiyi dəyərlərlə böyüyən gənclərdir Cənub Azərbaycanda. Mən çox sevinirəm ki, o mənzərənin şahid oluruq ki, orada oradakı gənclər də artıq Ali Başkomandanın dedikləri ilə özlərinə siyasi, belə deyim ki, xətti təyin edirlər, yönü təyin edirlər və Ulu Öndər Heydər Əliyev artıq doğrudan bir məna olaraq dünya Azərbaycanlılarının ulu öndəri kimi qəbul edirlər və inanıblar, əmin olublar ki, bu xəttdir bizi xoşbəxt eləyən. Əslində, Ulu Öndər Heydər Əliyev xalqımızın genetik yaddaşından yapışmışdı. Mənbəyi oraydı. Niyə ədalət həmişə qalib olur? Çünki ədalət insanların qan, ruh və genetik yaddaşına əsaslanır axı. İnsan ədalətindən söhbət edir. Tamamilə haqlısınız və Həsən müəllim mənə elə gəlir ki, cavabını aldı. Sözsüz. Biz buradan Həsən bəyi də salamlayırıq. Və, Həsən bəy olduqca istedadlı və milli bir qüvvədir. Bəli, zaten biz bunu onun verdiyi sualın motivindən hiss etdik. Sizə sualı olan daha bir həmkarınız var. Sayman Aruzla tanışılıram. Təxminən 15 il bundan əvvələ təsadüf edir. Mən onun Azərbaycan Yazıçılar Birliyinə ilk dəfə necə gəldiyini yaxşı xatırlayıram. Çox belə optimist, ovqatlı, kreativ, özü ilə bir gəldiyi yerlərə də bir optimizm, nikbirlik gətirən bir gənc idi. Sonralar iş elə gətirdi ki, biz onunla birlikdə Mədəniyyət kanalındakı məclis üns verilişində illər boyu çıxış elədik. Və bu zaman mən onun özüm üçün daha bir keyfiyyətini kəşf elədim. O klasik divan şiirini, klasik Azərbaycan şərq ədəbiyyatını, qəzəliyyatı gözəl bilən bir ədəbiyyat mütəxəssisi idi. Və bir qədər keçdi, o özünün 100 il inqilab romanını oxumağa mənə verdi və məni növbəti dəfə təəccübləndirdi. Çünki mən indiyənə qədər İran həyatımdan bəhs edən romanların heç birisində görmədiyim dəhşətli bir gerçəkliklə üzə qaldım bu romanı oxuyanda. Və nəhayət, Sayman Aruzun daha bir keyfiyyəti onun Mədəniyyət kanalında Körpü İctimai-Siyasi Proqramının aparıcılığı ilə bağlı üzə çıxdı. Mən deyərdim ki, Saymanın bütün həyatı, şuurlu fəaliyyəti, Azərbaycanın bütövlüyü, Güney və Quzeyin vəhdəti idealına həsr olunmuş bir mücahidlikdir. Bu sadəcə olaraq öz borcunu, ziyalı mükəlləfiyyətini yerinə yetirmək duyğusundan irəli gələn bir xüsusiyyət deyil. Bu, bütün həyatını bu işə qoymuş, ömrünün mənasını bunda görən bir mücahidin ölüm-dirim mübarizəsidir. Son zamanlar Sayman Azərbaycan ictimai həyatının ən fəal fiqurlarından birinə çevrildi. Çünki insanın mənə ilə gəlir ki, daxilindəki o mücahidlik duyğusu, mübarizə əzmi, kritik məqamlarda xüsusilə qabarıq surətdə üzə çıxır. Mən bu xüsusiyyəti Saymanın son aylardakı fəaliyyətində də görürəm. Və onun körpü proqramının iştirakçısı olmaq mənim üçün olduqca xoşdur. Mən Saymana belə bir sual ünvanlamaq istəyirəm. Sayman, sən bir tərəfdən klassik şərq ədəbiyyatını, Azərbaycan divan ədəbiyyatını, irfani düşüncənin belə deyək də, qatlarını gözəl bilən bir mütəxəssissən. Bu barədə hətta Post İrfan adlı bir kitabın da işi bizi görübdür. Digər tərəfdən, ictimai-siyasi hadisələrlə çox yaxından uğraşırsan və bir mübariz mücahid kimi özünü göstərirsən, bir-birinə uyğun gəlməyən bu iki cəhət səndə necə birləşir? Çox ciddi sual idi. Çox ciddi sualdı və çox da maraqlı sualdı. Və maraqlı sualdı. Əslində, sizə deyim ki, həm də lazımlı sualdı. Mən əvvələ təşəkkür edirəm bizim tanınmış ədəbiyyatşünas alimimiz, tənqidçimiz Əsəd Cahangirə. Mən də ona deyirəm ki, Əsəd, sən də ədəbiyyatı çox gözəl bilirsən və bütün bu məsələlərin hamısını elə özün məndən gözəl cavabını bilirsən. Amma mən də sual soruşdum deyə mütləq onu cavablandırmalıyam. Bilirsiniz, hər şeyin kökündə milli qeyrət var, milli təəssübkeşlik var. Bugün elə bir dönəmdəyik ki, hörmətli Fəxriyə xanım, hər birimiz həm əsgər olmalıyıq,
həm jurnalist olmalıyıq, həm yazıcı olmalıyıq, həm həkim olmalıyıq, həm tarixçi olmalıyıq. Başqa yolumuz yoxdur. Xəzərin sahilində, Sayman bəy, sizin misralarınız, sizin şeirləriniz, ruhunuzun o bir parçasını bugün eşidək. Bakıda olmasaydı Xəzər, insanlar təskini hardan tapardı, mən ona bilmirəm. O sualın cavabı yoxdur məndə. Ağlayırsansa əgər, qəlbin imanla doludur. Ağlaya bilməyənin qəlbi gümanla doludur. Dağ əgər zirvəsini göstərə bilmirsə bizə, o deməkdir ki, başı çənlə, dumanla doludur. Sevgiyə söykənərək Allaha çatdım mən, amma haq yolu gör nə qədər yolda qalanla doludur. Məcnunun sevgisinin mayəsi gözqaşda deyil, yoxsa dünya nə qədər qaşı kamanla doludur. Olmasaydı üzümün badəyə dönmək həvəsi, kim bilərdi ürəyi qırmızı qanla doludur. Verməsəydi qamışa öz dodağın aşıq əgər, kim bilərdi qamışın ruhu tufanla doludur. O qədər güclüdür ki Allaha sevgi, əminəm, şeytanın qəlbi belə nuri Quranla doludur. Allahı görmək üçün dağdaşa vurma özünü, dünyanın hər tərəfi ayənişanla doludur. Hətta daş parçasını bilmə cahanda ölüsən, yaxşı baxsan o daşın qəlbi də canla doludur. Bugünün qurbətinə döz sabahın vəsli üçün. Şeş cəhətdən bu cahan yaxşı yamanla doludur, getdiyin haq yoludur. Dönmə yolundan, Sayman. Getdiyin haq yoludur, dönmə yolundan, Sayman. Bu gülün hər tərəfi çünki tikanla doludur. Mevlana Cəlaləddin çox gözəl bir söz deyir. Deyir, hamı aşıqdır, eşq hamının ürəyində var. Amma kimsə onu görür, kimsə görmür. Kimsə qiymətləndirir, kimsə qiymətləndirmir. Əgər bunları... Bu həqiqətləri dünyada yaşayan insanların hamısı görsəydi, nə bu qədər cəng, nə bu qədər fitnə olardı. Hər kəs öz haqqına qani olardı və doğrudan da ilahi ədalətin məhkəməsində heç kəsin üzü qara olmazdı. Bizim qısa bir yenə aramız var. Reklamların zamanıdır və söyləyim ki, bax bu gözəl məqamlar, bu gözəl anlar, bu dəyərli anlar Hacı Seylan Çaylarının baş sponsorluğu ilə sizə təqdim olunmaqdadır. Reklamlar. Çay içmək bütün evlərin ən sevimli ənənəsidir. Çay keyfiyyətinə görə müxtəlif olur. Çayın tərkibində 300-dən çox kimyəvi birləşmələr var. Əsl çay soyuqlama, podaqra, piylənmə, qızılca, duzlaşma kimi narahatlıqları aradan qaldırır. Göz və yara xəstəlikləri zamanı tünd çayla xəstə nahiyəni silmək xəstəliyin sağalmasını sürətləndirir. Bəs əsl keyfiyyətli çayı hardan almaq olar? Əlbəttə ki, əsl keyfiyyətli çay bizim marketlərimizdə Hacı Seylon çaylarıdır. Niyə keyfiyyətlidir? Çünki Şri Lanka torpaqlarında yetişdirilən çay kollarının pöhrələrindən hazırlanır. Və Şri Lanka hökuməti keyfiyyətinə əmin olmadığı heç bir məhsula keyfiyyət nişanəsi vurmağa icazə vermir. Hacı Seylon çaylarında isə bu keyfiyyət nişanı var. Hacı Seylon çayları 100% təbii Azərbaycan brendi. Cənnət ətirli hacı, odur çayların tacı. Xatırladım ki, Hacı Seylon çaylarının baş sponsorluğu ilə Xəzərin sahilində verilişi öz axarı ilə davam etməkdədir. Və Sayman bəy, bizim qəlbimizi yalnız illərin, tarixin süzgəcindən keçmiş, özünü təsdiq etmiş və ruhumuza su səpən bir səs istərdim dinləyək. Bizim çox dəyərli sənətkarımız Rübabə Muradovanı.
Və Sayman bəy, biz ayrılan zaman başa çatmaq üzrədir. Amma sizə bizim bir kiçicik məktub parçamız var. Nə maraqlı. Mən istərdim ki, siz o məktubu açasınız, o məktubu oxuyasınız. O məktuba cavab verib verməmək sizin öz ixtiyarınızdadır. Rəhmətli Söyrəb Tahirin anası illərdən sonra Bakıya gəlir. Söyrəb Tahiri tanımır. Deyir ki, bəs Söyrəb hardadır? Deyir ki, atam, ana mənəm də Söyrəbəm. Deyir, Söyrəb, nə yaman sınıxıbsan? Və onların o görüşmə hekayəsi də oradan da bugün də deyilir. Eyni taliyə yaşayırıq da. Eyni həsrət. Çox çətindir. Gərək doğrudan da Savalan dağı kimi möhkəm olasan. Əyilməz, sınmaz olasan. Bütün bu həsrətlər ürəyində ola, amma sən göstərməyəsən. Bilirsiniz, biz analarımız bizim üçün çox müqəddəsdir. Analarımızı sevirik. Amma ana vətəni daha çox sevirik. Seçim qarşısında təbii ki, ana vətəni seçirik. Və ürəyimiz də həmişə bizi bu dünyaya gətirən ana elədi. Siz mənə anamdan məktub veribsiz. O həsrəti mən hər gün yaşayıram. Doğulduğum yerlərin həsrətini, anam, atam, o atamın evi falan. Amma neyim, qabağımızdakı missiya daha müqəddəsdir. Yolumuz daha vacibdir. Məqsəd daha gözəldir. Mən anamın əllərini öpürəm, atamın əllərini öpürəm. Arzum idi ki, mən evladım Azərbaycan vətəndaşı olsun. Azərbaycanlı kimi yaşasın. Azərbaycan dilində təhsil alsın. Bizi qoymadılar. Mən şükür eləyirəm bugünə ki, gəlib Azərbaycan dövlətinin şanlı bayrağının, xalqımızın şanlı bayrağının, şanlı dilimiz, vətənimizdə yaşayıram. Azərbaycan Respublikasının vətəndaşı kimi xidmət edirəm dövlətimə, xalqıma, tariximə. Və Sayman bəy, bizim sizə sürprizimiz davam etməkdədir. Təşəkkür edirəm. Mən bu məktubu saxlaya bilərəm. Əlbəttə. Bugündən bir xatirə olaraq saxlaya bilərsiniz. Nə gözəl. Siz bugün mənə tamam kövrətdiniz və sevindiniz eyni zamanda. Çox sağ olun. Qapının arxasında sizinlə görüşə gələn bir insan var. Və ümid edirəm ki, bu insanı görəndə də üzünüzdə xoş və gözəl bir emosiya yaşanacaq. Və sizi ona nə bağlayır və onu sizə nə bağlayır, onu onun özündən soruşacağım. Buyurun, Rauf müəllim. Salam, Rauf müəllim. Hər vaxtınız xeyir olsun, buyurun əyləşin. Rauf müəllim bizim Yazıçılar Birliyinin ən sevilən nümayəndələrindən biridir. Çünki kütləvi informasiya vasitələrinə də belə açıq qapıdır və vasitəçimizdir bizim. Rauf müəllim, sizə desələr ki, bir cümlə ilə Sayman Aruzu xarakterizə edin və yaxud sizə desələr ki,
Unutmadığınız hansı məqam var? Sualına nə cavab verərdiniz? Bir dənə orada şey var. Başqa işdə mübarizə. Bu insan öz işi ilə məşğul ola bilmir. Ancaq mübarizədədir. Mübarizlik sözün əsl mənasında nəinki Sayman Aruz, bütün insana xas olan bir xüsusiyyət olmalıdır. Mübarizlik sözün əsl mənasına gələcəyə doğru bir addımdır ki, biz də bugün Cənubi Azərbaycan reallığından danışdıq, əziz tamaşaçılarımız. Bugünlük isə bu qədər. Görüşmək ümidilə Allah amanında Xəzərin sahilində idik və bu gözəl anları bizə bəxş edən Yaxt Kluba təşəkkür edirik. Hacı Seylon çaylarına təşəkkür edirik və bu məqamda mən istərdim ki, əziz Leyla xanım, Hacı Seylon çaylarından biz qonaqlarımıza hədiyə edək. Təşəkkür edirəm əziz Leyla xanım. Sayman bəy, buyurun. Çox sağ olun. Rahat məlim, buyurun. Və xatırladım ki, Şri Lankada yetişdirilən əsl Seylon çayıdır, onun pöhrələrindən hazırlanır. Bax, gördüyünüz bu qalaqramanı Şri Lanka hökuməti hər məhsulun üzərinə vurmur. Bu varsa, demək ki, bu əsl çaydır. Və ağzınızda da gəlsin. Təşəkkür edirəm. Və rahat divanda əyləşib evdə istirahət edin. Və divan demişkən, bax bu gözəl divanlar da bizim ev mebel şəhərinə məxsusdur. Və bütün növ seçim divanları alıb evinizdə rahat dincələ bilərsiniz. Bizlik bu qədər, görüşmək ümidi ilə Allah amanında. Üzünüzdən sevgi, təbəssüm əskik olmasın. Müzik